2 nömrəli şəhər klinik xəstəxanasının uzman həkim terapevti Çinarə Səfərova revmatik xəstəliklərdə ağrının müalicəsində kollagen tibbi vasitələrinin istifadəsi mövzusunda çıxışı ilə bu videoda revmatik xəstəliklərin klinik gedişinə, ağrı mexanizmlərinə və inteqrativ müalicə metodlarının roluna ətraflı izah edib. İnyeksion kollagen tibbi vasitələrinin terapevtik yanaşmalarının bir hissəsi kimi nəzərdən keçirilməsi və xəstə yönümlü çox komponentli müalicə modelləri müzakirə olunub. Çox maraqlı mövzudur bugünkü mövzumuz. Yəni həm fizioterapevtlər, həm nevroloqlar, həm terapevtləri əhatə eləyən bir mövzudur. Mənim mövzum biraz başqaca olacaq. Bəli, kollagen preparatlarını mən də istifadə edirəm bir terapevt olaraq, amma nə vaxt mən o haqda danışacağam. Çünki bizim məsələn revmatik xəstəliklər fonunda mən bugün izah eləyəcəm. Ümumiyyətlə revmatik xəstəliklər bildiyimiz kimi xəstənin ən çox narahat edən şikayətlər məhz ağrı şikayəti ilə həkimə başvurur. Ağrı da deməli bu şikayətlər əsasında 80% ağrı şikayəti olur. Bəs ağrı xarakteri nədir ağrının? Ağrı haradadır? Lokalizasiyası yaygın mıdır, lokal mıdır? Oynaq mı ağrıyır? Nə zamanlar ağrıyır? Bu ağrı kəskin xronik midir? Yanaşı gedən durumları varmı? Çünki ağrı geniş anlayışdır. Mexanikidirmi, iltihabidirmi? Məhz revmatik xəstəliklərin də diaqnostikasını həmişə biz, yəqin ki xatırlayırsınız, adi bir revmatoid artritlə osteoartritin dif diaqnostikasında biz məsələn xəstələrdə ağrının xarakterini mütləq soruşuruq ki, ağrınız deyək sabah tutuqluğunuz nə qədər davam eləyir, hərəkətlə keçirmi və yaxud oturub qalxanda, uzanıb qalxanda keçirmi? Yəni bunlar bizim dif diaqnostikamızda mühüm rol oynayır. Artikulyarmı, non-artikulyarmı, yəni oynağın sırf özündəmi olan bir prosesdir, yoxsa oynaq ətrafı, yəni tendonlar, yəni bağlarda, əzələlərdə olan bir strukturlarla mı əlaqədardır? Mütləq onları öyrəndikdən sonra biz məsələn ağrının dəyərləndirilməsi, yəni biz vurğuladı kolleqalarımızda VAS skoru var, revmatik xəstəliklərdə DAS28, BASDAI, ASDAS və sairə skorlamalar vardır ki, bunlar bizə niyə lazımdır? Düzgün diaqnoz qoyaq və təqibimizdə xəstədə yaxşılaşmanı təqib eləyək. Cavabı dəyərləndirək. Ümumiyyətlə revmatik xəstəliklərdə oynaq ağrılarının səbəbləri genəldə revmatizm bilirik ki, multifaktorial bir xəstəlikdir. Burada immun sistemimiz həm daxili, həm də xarici qıcıqların təsirindən etkilənmiş olur və məsələn burada revmatoid artrit olsun, lupus xəstəliyi olsun, Behçet olsun, spondiloartropatilər olsun, yəni bunlar vaskulopatilərin içində gedir bir qrupu, FMF xəstəliyi olsun. Yəni bunlar bizim immun sistemimizin qıcıqlara qarşı bir reaksiyası, həm də genetik bir altyapımız da varsa təbii ki. Oynaq digər, yəni ağrının səbəbləri sırasında oynaq strukturlarında olan degenerasiyalar. Bu məsələn osteoartrit xəstəliyi dediyimiz kimi yaşa bağlı qarmonal sferadakı dəyişikliklər və yaxud da kilo, obezite, yəni bildiyimiz kimi müasir dönəmin ən böyük qlobal problemi olan və istifadə olunan preparatların yan təsirləri olaraq da bu proseslər gedə bilir. Metabolik problemlərdən qaynaqlanır. Bildiyimiz kimi ən geniş qut xəstəliyi, podagra dediyimiz. Eyni zamanda infeksiyaların təsirindən, yəni bizim revmatik xəstəliklərimiz kök ala bilir. Məsələn, bunlar sırasında deyək ki, hepatit viruslarından tutmuş, Epstein-Barr virusundan tutmuş, herpes simplex virusundan tutmuş, adi boğaz infeksiyası dediyimiz streptokoklardan tutmuş. Bunlar hamısı bizim vücudumuzda olan sitokinlərimizi cuşa gətirir, bu balansın pozulmasına gətirib çıxardır. Bəs sitokinlər, yəni bizim sitokinlər ümumiyyətlə həmişə zərərli midir? Yəni sitokinlər normada olanda bizim fizioloji olaraq vücudumuzda proseslərin davamı gedir. Amma bunlar təsir göstərən, yəni xəstəlik anlayışı nə vaxt olur? Bunların miqdarı çox olanda və miqdarı az olanda. Nələrin miqdarı çox olanda? Məsələn, inflamatuar sitokinlər var. Interleukin 1-dir, interleukin 6-dır, tumor nekroz faktor alfadır, interleukin 17-dir, 12, 23-dür və bu sırada çoxlarını sıralamaq olar ki, bunların normadan yuxarı çıxması bizim ağrı şəklində, iltihab şəklində özünü göstərməsinə gətirib çıxardır və müxtəlif toxumaların özünə uyğun simptomatikasını verir. Məhz burada məsələn interleukin 1-in təsirindən bəhs eləmişəm ki, interleukin 1 məsələn nələr əmələ gətirir? Yəni burada bizim oynaq tərəfinə keçəndə, yəni kemik rezorpsiyasını, yəni sümükdən sorulmanı, sümük strukturlarının pozulmasına gətirib çıxardır. Endotelial hüceyrələr tərəfindən burada deyək ki, prostaglandin Y2-nin, prostasiklinin sintezinin artmasına gətirib çıxardır. O da oradakı iltihab proseslərinin şiddətlənməsinə, oraya mayenin yığılmasına, oynaqlardan danışırıqsa gətirib çıxardır və s. Eyni zamanda ən böyük tumor nekroz faktor dediyimiz hansı ki, bu da yenə iltihabın kökündə olan faktorlarımızdandır. Ümumiyyətlə belə deyək, iltihab dedikdə biz revmatik xəstəliklərdən danışırıq. Bunun fazaları var. Biz məsələn revmatik xəstəlikdə kollageni həmən istifadə edə bilmərik. Çünki bu bizim həm kılavuzlarımız bunu yəni mümkün deyil, həm də xəstənin normal dəyərləndirdikdə düşünelim yəni. Bir xəstənin bir deməli sistemik bir iltihab prosesi var. Siz buna ağrının və ağrı multi yəni yerləşimlidir. Bildiyimiz kimi revmatik xəstəlikdə oynaqlar deməli həm əl kiçik oynaqları, həm bilək, həm çiyin, həm diz, həm ayaq, yəni həm bu çanaq oynaqlarının ağrı ola bilər. Siz hara vuracaqsınız deyək ki, kollagen olsun və bu qrup preparatlar olsun. Öncə biz bu sistemik prosesi nə edəcəyik? Yavaşladacağıq, azaldacağıq. Çünki indi özünüz də görəcəksiniz ki, əslində sümüklərdə revmatik xəstəliklər fonunda degenerasiya bu interleykinlərin nəticəsində əmələ gəlir. Məsələn, güncəl müalicələrdə biz deyirik ki, istifadə edirik qeyri-steroid iltihab əleyhinə dərmanlardan, sonra DMARD dediyimiz metotrexat, leflunomid, sulfasalazin, hidroksixlorokin və kortikosteroidlərdən. Düzdür, bunlar həmişə bizim əlimizdən tuturlar. Amma bir dönəmdən sonra, məsələn, qeyri-steroid iltihab əleyhinə dərman maddələri kollagen sintezini pozur. Və bu da qüsurlu dövrana gətirib çıxardır. Bəs onda biz nə edəcəyik? Biz sağaltmaq istəyirik, amma xəstəlik xronikləşir. Biolojik ajanlar dediyimiz antiteneyflər, infliximabdır, etanerceptdir, adalimumabdır, sertolizumabdır, golimumabdır və bu sıralama getdikcə davam edir. Gen texnologiyası inkişaf etdikcə bunların yeni-yeni nəsillər əmələ gəlir. JAK kinaz inhibitorları, tofasitinibdir, baricitinib, uptasitinib, abrocitinib və sairə dekrositinib yeni çıxan nəsil JAK kinazlardandır. Beta hücrə müalicələri, yəni bunlar gördüyünüz kimi getdikcə davam eləyir. Bəs biz nə edəcəyik? Bunlar axı bahalıdırlar. Bütün yəni inkişaf etmiş ölkələrdə də yəni bunlar bahalıdır, bizdə də bahalıdır. Məsələn, inkişaf etmiş ölkələrdə artıq bunlar deyək ki, sığorta sisteminə daxil edilir, amma bizdə yavaş-yavaş proses gedir. Amma xəstə sağalmaq istəyir. Biz nə edəcəyik? Bu zaman biz Quna şirkətinin interleykin preparatları var. Bunların mexanizması bir başqa cürdür. Yəni bunlar məsələn əslində dediyimiz məqsəd məsələn interleykini azaltmaqdır, amma bunlar çox kiçik dozalardadır, yəni və bunlar daha cost effektivdir. Misal üçün biz dedik ki, iltihab zamanı nə əmələ gəlir? İnterleykinlər əmələ gəlir və xüsusən interleykin 1, tumor nekroz faktor alfa, interleykin 6, interleykin 17, 12. Bəs bunlar necə eləyək? Gəlin bunları biz blokad eləyirik, amma ağrı kəsicilərlə yox və yaxud da dediyimiz kimi digər damarlar olsun, hansı ki yan təsirləri hamımız bilirik. Kortikosteroidlər var, hamısının yan təsirlərini bilirik. Deyək, kortikosteroid bir revmatoid artrit xəstəsidir, revmatoid xəstəsi və biz buna metiprid başlamaq istəyirik. Amma xəstənin əlbəttə ki, deyək ki, şəkərdir, təzyiqdir. Bu problemlərin hamısının kəskinləşməsinə gətirib çıxaracaq. Xəstə əlavə dərman preparatları istifadə etməyə başlayacaq və sanki xəstəliyi burada qalacaq, başqa şeylərlə uğraşacaq. Onda biz nə edəcəyik? Biz xəstələrə daha az zərərli olan preparatları məsləhət görəcəyik. Məsələn, bunlardan anti, deməli, interleykin 1 var ki, Quna anti-il 1. Məsələn, bunu istifadə eləyə bilərik. 20 damcan gündə 2 dəfə. Yəni, bunlar kəskin ağrını götürmür. Yavaş-yavaş iltihab azaltır və ona görə biz bunu uzun müddətli verəcəyik. Daha sonra bizim məsələn, başqa preparatlar var. Məsələn, dediyim kimi, interleykin 4 var, Quna tumor faktor beta 1 var, interleykin 10 var. Bayaqlar mən vurğuladım, sadəcə unutdum deməyi. Bəzi interleykinlər dediyim kimi, xəstəlik zamanı miqdarı düşür. Bu miqdarı düşənlər məhz interleykin 4-dür, Quna interleykin, yəni interleykin 10-dur və TGF betadır. Biz revmatik xəstəliklərdə bunları verəcəyik xəstəyə ki, xəstənin həm bir tərəfdən deyək ki, dəstək tədavisi, həm də ki, yəni bu iltihabı azaltmaq üçün bunları vurğulayacağıq ki, bunları artıracağıq vücudda. Burada mən vurğulamışam həm bu preparatlara aid çalışmalardan. Bu SKA yazılan Sequence Kinetic Activation sitokin dediyimiz daha kiçik dozda istifadə olunan az öncəki preparatlardır. Dediyim anti-İL1-dir, İL4 preparatlarıdır. Bunların istifadəsindən, yəni revmatoid artrit xəstələrində həm deyək ki, deməli, akademik təbabətin tədavilərini istifadə edirik, həm də bunları və biz bunları bərabər də istifadə edə bilirik. Niyə görə? Onlara daha yüksək doz dərmanlar xəstəyə ehtiyacı qalmasın və getdikcə vücuddakı bu iltihab prosesləri də sönməyə başlasın. Bunun çalışmanın gedişatıdır ki, interleykin 4, 10 və anti-İL1 preparatlarını gördüyünüz kimi anti-inflamatuar verilməsi çox effektlidir. Daha sonra mən indi vurğulamaq istəyirəm, sonuc etibarından oynaqlarda nə baş verir? Bu interleykinlər yüksəldi. Yaxşı, onun nə olsun? Nə baş verir? Əlbəttə ki, bunların təsirindən metalloproteinazların və aqrekansların, ADAMS 4 və 5-in ifrazı artır və qığırdaq membranlarının zədələnməsi baş verir. Bəli, kollagen sintezi artıq pozulmağa başladı. Burada biz niyə kollagen istifadə eləməliyik bu dönəmdə? Bunu açıqlamaq istədim ki, yəni bunu boş-boşuna istifadə eləmirik. Məqsədimiz var. Çünki bir xəstə bizə gələ bilər. Şəxsi təcrübədən deyirəm, revmatoid artrit xəstəsidir. Gəlir, doktor dizlərim ağrıyır. Biz tez onu revmatoid artrit kimi ilk dəyərləndiririk ki, görək bunun aktivasyonudur mu, remissiyadan çıxdı mı, xəstə nə oldu? Baxırıq ki, yox, dəyərləri yaxşıdır, amma bu xəstədə axı illərin xəstəsidir bu xəstələr. Biz bu preparatlarda yeni-yeni istifadə etməyə başlayırıq. İllərdir məsələn bunlar klassik tədavilərimizi istifadə etmiş, yazdığımız yəni xəstələrdir. Onda məsələn biz deyirik ki, axı bu diz bu revmatoid artritin yəni diz problemi kimi görünmür. Şu an onun yəni nəticəsinə oxşamır. Onda bəli biz necə dəyərləndiririk? Təbii ki, qan dəyərlərlə dəyərləndiririk xəstəni. Müayinələrimiz artıq çox gelişmişdir. Bu zaman artıq biz deyirik ki, bəli, bax burada kollagenin istifadə edə bilərik, hialuron turşusunu istifadə edə bilərik, PRP edə bilərik. Bu zaman biz yəni nəticə olaraq, yəni bu revmatoid artritin mi kəskinləşməsidir, yoxsa bu artıq fəsadlaşmış? Mən az öncə vurğuladım. Yəni oynaqda getmiş proses, degenerativ proses dərmanların mı yəni təsiridir və illərin mi nəticəsidir. Bundan sonra məsələn biz bunları daha rahatlıqla istifadə edə bilirik. Yəni xəstəliyin aktivliyini salıb, normallaşdırıb, ondan sonra rahatlıqla bunları istifadə etmək məqsədə uyğundur. Kollagenin yapısından yəni az öncə yəni bəhs olundu. Yenə mən də bəhs eləmişəm. 28 tipi vardır. Quruluş fayda tropokollagendir və əsas 3 amin turşusu var burada. Prolin, hidroksiprolin və glisin kombinasiyasında oluşmaqdadır. İkinci tip kollagen qırdaqların yapısına daha çoxluq təşkil edir və burada kollagenin sırf revmatik xəstəliklərdə istifadəsinə dair bir çalışmadan bəhs eləmişəm. Çox yormaq istəmirəm. Məsələn, kollagenin istifadəsi necə ola bilər? Həm oral istifadə oluna bilər kollagen, həm intraartikulyar istifadə oluna bilər, həm mezoterapiya şəklində istifadə oluna bilər. Bu da baxır yəni xəstədə duruma görə. Məsələn, biz oral istifadədə kollagenin yüksək dozlarından 10 qram, yəni 2 qram, belə deyim, 10-15 qram civarlarında istifadəsini icazə verilir. Amma oynaq daxili inyeksiyalarda 2,5 mq-dan 10 mq arasında məsləhət görülür. Və kollagenin növləri var. Hidrolize və non-hidrolize kollagen. Hidrolize kollagen daha qəbulu, məsələn, peros qəbulu daha məsləhətdir. Ona görə ki, onun absorpsiyası daha rahatdır. Bizə nə lazımdır? Məqsəd nədir? Peros alınan kollagenin misal üçün. Bu alınır, parçalanır amin turşuları. Bu amin turşuları yenidən qan dövranından gedir bizim oynaq qığırdaqlarımıza. Orada yeni kollagen sintezinə gətirib çıxardır. Əslində biz bunları bərabər şəkildə də verə bilərik. Həm peros kollagen, həm də demək, intraartikulyar kollagen. Niyə? Çünki peros kollagenin effektivi zamanla çıxacaq. Məsələn, müəyyən sürədən sonra. Amma intraartikulyarın daha tez çıxacaq. İntraartikulyarın effekti tam ki 2 ay qalacaq, amma oralınki gec çıxacaq və uzun müddət qalacaq. Çünki artıq sintezdə iştirak eləyəcək. Burada bunların qarşılaşdırılmasından bəhs eləmişəm. Və burada hansı ki, məsələn, intraartikulyar istifadə olunan preparatlar, hansı ki, deməli, Quna şirkətinin, bunları da yenə dediyim kimi o hallarda istifadə eləyəcəyik. Bu qədər. Təşəkkürlər Çinarə xanım. Çinarə xanım deyir, yormaq istəmirəm, amma revmatoloji mövzu ümumiyyətlə Yox, sual verə bilərlər. Əlbəttə versinlər. Mövzudur. Hə, bilirik, verəcək sualları. Hə, suallara keçirik, mikrofonu versinlər. Çinarənin çox xoşuma gəldi çıxışı. Ancaq mən biraz başqa əlavələr eləmək istəyirdim bugünkü çıxışlara. Misal üçün, Zelte preparatından danışdılar. Zelte preparatının içində Rus toksikodendron adında bir bitki var, tərkib var. Onun xüsusiyyəti sağ tərəfli preparatdır, sağ tərəfə təsir edir, gecə ağrılarını götürür. Ona görə onu belə sağ tərəfli iynə kimi vurmaq, sağ oynağa mı, yaxud onurğada mı vurmaq daha məsləhətdir. Bundan başqa siz ampulalarda, şprislərdə bir neçə preparatı birləşdirib vurursunuz. Bu preparatlar homeopatik dərmanlardan hazırlanıb. Homeopatik dərmanlarda bir-birinə antidotluq etmək xüsusiyyəti var. Yəni bir-birinin təsirini heçələmək xüsusiyyəti var. Ona görə də bir şprisdə bir neçə dərmanı qatışdırıb vurmaq olmaz. Bu da mənim bir məsləhətim. Bundan başqa kollagenləri dediniz. Kollagenlərin bəzilərinin içində mən arnikanı gördüm. Arnika homeopatik preparatdır. Xüsusiyyəti ağrılıları, travmaları, xüsusən travmaları götürməkdir. Ona görə də o kollageni istifadə etmək çox yaxşıdır travmaların nəticəsi kimi. Yəni çox məsləhətlər verə bilərdim. İndi nə qədər var indi eşitdiklərimin içərisində bəzilərinə düzəliş verdim. Qaldı infeksiya deyirsiniz. Kollagen deyir infeksiyanı götürəndir. Bəli, əgər xəstənin artrozu var, artriti var və onun royesi çoxdur, 60-dır, 40-dır. Burada kollagen götürə bilməyəcək. Orada çox gözəl, yaxşı olar siz engistolla salasız, sonra keçəsiz kollagenə. Çox sağ Yəni olun. belə məsələlər çoxdur. Bunu mən bir qomeopat kimi də sizə anlada bilərəm. Ancaq Çox ki, sağ olun, hələ ki Kəmalə bunları xanım. dedim sizə Çox sağ olun, Təşəkkürlər eşitdiklərimdə, Kəmalə xanım. eşitdiklərimdən düzəlişlər verdim. Sağ olun, Sağ olun. Kəmalə xanım. Klassik homeopatımız. Çox sağ olun. Buyurun doktor, sualınız vardı. Kimin sualı vardı? Hə, tamam. Heç kim yoxdur. Təşəkkürlər. Çox sağ olun, Doktor diqqətiniz üçün. Çinara xanım, uğurlar sizin bu çətin Sağ olun. işinizdə. Revmatologiya həqiqətən də çətin bir sahədir.